bella cosa, una giornata al sole, un'aria serena dopo una tempesta, bell'aria fresca, paragiana fresca, che bella cosa, una giornata o sole, ma na tu sole, che bello è, o sole mio, stai fronte a te. Fanasta storia restaria quando ponote o sole se ne scene ma na tu sole io quello è o sole mio sta in fronte a te. Teşekkür ederim. Çok sağ olun Arif. Buyurun gelin eyleşin. Verilişimize artık başladık. Bəli, Arif Nəbivin gözəl bir ifasıyla axşamınız xeyir olsun əziz və dəyərli tamaşaçılarımız. Axşamı bu çağda hər birinizi salamlayıram dəyərli qonaqlarımızla. Elə vaxt itirmədən onları təqdim etmək istəyərdim sizə. Elə bayaq da qeyd elədiyim kimi verilişimizin müğənni və aparıcı eyni zamanda aparıcı Arif Nəbiv ilə başladıq. Arif, axşamınız xeyir olsun. Axşamı xeyir olsun. Təşəkkür edirəm. Çox sağ olun. Dəvətinizə görə mən artıq demək olar ki, tez-tez sizin verilişdə qonaq oluram. Çox xoşdur. Bəli. Hər kəsi də, tamaşaçılarımızı da, hər kəsi də salamlayıram. Bezdirmirik səni. Çox xoşdur. Təşəkkür edirəm. Daha bir ifaçımız var bugün studiyamızda. Müğənni İlqar Sadıqov bugün buradadır. İlqar, salamlayıram sizi. Xoş gəlmişsiniz. Mən də salamlayıram sizi, Kamil xanım. Gözəl verilişimizi. Təşəkkür edirəm. Artıq biz neçə illərdir bu verilişi izləyirik televiziya ekranlarına və bu verilişə də özəlliyi və gözəllik qatan təbii ki, sizsiniz. Və bugün çox gözəl bir, səmimi bir ortamdayıq. Arif qardaşım, Elçin qardaşım. Və ümidvaram ki, gözəl verilir ki, sizə. Tanıdığınız insanlar onda daha maraqlı olur da, daha səmim məncə söhbətlər də alır. Üç dənə simpatikli olanlar. Ay maşallah. Mənə nə gəlir? Mənə nə gəlir? Baxın, mən də bir dənə simpatikli gözəl. Yox, gözəl xanım. Siz bizim göz mıncığımız. Bəli, və üçüncü qonağımız da artıq burada əyləşib. Böyük bir məmuniyyətlə onu təqdim edəcəm. Mənim həmkarım. Qonşu kanallarda vaxt ikinə elə bir verilişin aparcısı olmuşuq, bir-birimizi didmişik, qırmışıq, barışmışıq. Amma çox sevdiyim bir insandır, doğrudan da mənim üçün dəyərlidir. Elçin İman, xoş gəlmişsən. Həm aparcı, həm aktor kimi təqdim edəcəm. Əsas odur ki, barışıq olub. Hər vaxtımız xeyirli olsun. Bir də artışmasam, bəlkə şimərsən. Təbii, tamaşaçıları, bizi ekran vasitəsilə izləyən tamaşaçılarımızı, sizi, dəyərli həmkarımı, Gözəl xanım Kamanı salamlayıram və ən əsası bizim digər qardaşlarımız, dostlarımız həqiqətən də o səmimi bir ortamın yarandığını düşünürəm və düşünürəm ki, verilişimiz də çox maraqlı olacaq.
İnşallah. Eminim ki maraqlı olacaq. Hətta belə deyim də, veriliş biz başlamamış artıq burada belə bir abu-hava yaratmışdıq ki, söhbətlərlə başladıq bu zarafatlarla. Sən demə bu iki cavan oğlan bir yerdə oxuyublar. Və elə öz oradakı yəni baş verən hadisələrdən, maraqlı bir hadisələrdən danışıb gülürdük. Hə, indi bəlkə tamaşaçılarımıza da danışasınız. Yox, o qədər eləməyək də, bir yavur olar. Hamısını danışmaq olmaz. Hamısını olmasa, hansı bir şey danışın da, səmimi olun biraz. Bir tamaşaçılarımız da bilsin ki, siz orada nə oyunlar çıxartmışsınız, necə maraqlı həyatımız keçir. Baxmadı, həmişə deyirlər ki, universitet həyatı daha maraqlı olur. Tələbəli həyat. Tələbəli, bəli. Onu da illər sonra başa düşürsən, həmin anda başa düşmürsən. Məncə də, həmin dövrün qədrini bilmirik. Belə bir periodlar var da, yəni uşaq böyüyür bağçadan, ondan sonra məktəb. Məktəb dövrü də çox maraqlı bir dövrdür. Uşaqlıq dövründə yeniyetməliyə qədər olan, amma 17-18 yaşından artıq o həddi buluğa çatan vaxtından bir ali təhsil ocağında təhsil almağın çox böyük rolu var həyatımızda deyə düşünürəm. Çünki illər keçəndən sonra həmin dövrlər yadına düşür. Adam bir mənada baxışdan peşman da olursan ki, o dövrün hər saniyəsinin belə qədrini bilməliymiş, bilməliymişik. Çox maraqlı tələbəli illərimiz olub. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində təhsil almışıq. Aktor sənəti fakültəsində musiqili teatr aktoru ixtisası üzrə hər kimiz bitirmişik. Musiqili teatr digər aktorlardan fərqi, onlar da həm də ifaçılıqları da var idi digərlərindən istəyir. Bizə yəni 4 il hər gün demək olar ki, vokal təhsildə almışıq. Yəni, Elçinin, onu da deyim ki, Kamaxanım, Elçinin çox gözəl səsi var. Bilirəm, əzizim, mən o Elçini elə qonşu kanalda işləyəndə belə onu artıq bir ifaçı kimi tanıyırdım. Gitara ilə zaten belə ifaları da var idi. Hətta bu yaxınlarda Elçin dedim ki, ay Elçin, sən niyə bəs bu müğənnilik fəaliyyət və qayıtmırsan da? Deyir, nə bilim, amma motivasiyam deyir, yoxdur. Deyirim, gəl yaradaq da bu motivasiyanı da. Əslində çox gözəl səsi var, performansı çox gözəldir və mən onu dedim ki, mən mütləq səni ifaçı kimi də görmək istəyirəm. Söz verib ki, nə vaxtsa başlayacaq. Onu eləsən, sən eləyəcəksən. Vallahi, eləsən, mən eləyəcəksən. Oxuyurdun, belə sosial şəbəkədə, bığlı kimsə axtan. Hə, o vaxtlar... O daha maraqlı idi, hə? Hələ, o vaxtlar hələ də inkişaf eləməmişdi bu epilepsiya, gözəllik sahəsi biraz lazer aparatları az idi deyə. Amma sonradan artıq ölkəmizə kifayət qədər gəldi o aparatlardan. Və artıq bığlı qızlara ehtiyac olmadı. Artıq bölgələrdə belə yəni. Yox, yox, yoxdur artıq. Gözəl epilepsiya. Artıq yoxdur. Nə şükür ki, yoxdur. Amma mənə gəlir ki, sevən kişi elə onu belə də sevir. Bığlı-bığlı sevir. Biz nəyə xatırlatdım? Zarafatsız, zarafat bir yana. Bir fakt var idi. Bəlkə də indi sosial şəbəkələri izləyənlər bilər, elə sosial şəbəkədə oxumuşdum. Bir xanım idi, hətta deyəsən İran ölkəsindən olan bir xanım idi. Bir qədimi bir şəkil idi. Kök belə qadın idi, belə buğlarda var. Mən görmüşdüm onu. İran şahzadə olub. Bəli, neçə kişi özünü öldürüb o xanıma görə sevirmişlər. Yəni ki, burada bir nəticə çıxardım da. Bir 200 il filan bundan qabaq Qacarlar dövründə olub İran şahzadəsi. Bəli, bəli. Yəni sən o mövzuyu uğur, həmin dövrlərdə, mən həmin dövrləri nəzərə almışam. Müasir dövrdə o epiletsiyan lazer. Yaxşı, bəs niyə çoxdan da yoxdur? Bax, belə bir videolar. Birisiz, o da elə motivasiyayla bağlıdır. Motivasiya demişdi. Həqiqətən hər şey motivasiyayla bağlıdır. Motivasiyayla bağlıdır, həqiqətən. O bir zaman xəbərlər sistemində işləyirdim. Yəni daim olaraq artıq 12 ildən artıqdır ki, ümumi olaraq televiziya fəaliyyətim var. Amma bir müddət xəbərlərdə çalışdım orada. Və həmin videolarda kadr arxası baş verənlər idi. Bunu məni tanıyanlar, daha yaxından tanıyan insanlar onsuz da bilirlər ki, mən gündəlik həyatımda olan zarafatlardır. Adi gündəlik həyatımda baş verənlərdir. Zarafatlar yəni, o yavaş-yavaş öyrəşmə məcburiyyətindədir. Ona da öyrəşmək lazımdır. Amma tamaşaçılar çox güman ki, öyrəşiblər ona artıq. Maraqlı gəldi. Həm də ciddi formada bir qalstukda, kostyumda və ciddi xəbər aparıcısını belə bir zarafatlar eləməyi biraz qəribə gəlir və yumor yaradır. Pozitiv idi, maraqlı, çox gözəl, maraqlı oldu, amma onu bir layihə halına çevirmək fikrim var idi. Sonradan nəsə vazgeçdim. Mən əminəm ki, bizim tamaşaçılarımız onun davamını gözləyir üçün düşünməlisən. Bu barədə düşünəcəm. Mütləq. İlqar, və səndə nə yeniliklər var? Nə düşünürsən, nə planlayırsan? Yəni bilirik ki, gözəl mahnılar var. Mən İlqarı
uzun müddət tanırım. Restoranda görmüşüm, məkanlarda çalışdığı zaman görmüşüm. Çox bəyənmişim səsini. Və hər dəfə də deyirdim ki, nəsə alınmırdı elə bizim verilişimizə gəlmək. Nəhayət ki, səni burada gördük, oradan çox xoş oldum. Və deyəndə ki, İlqar gəldim, hansı İlqardır, hansı? Görəndim, aa, bu İlqarıymış, nə xoş mənə ki. Bu elə sən... həmin İlqardır. Həmin İlqardır, hə. Bir özün həyatını başaran yeniliklərdən danış. Şəxsi yenilikdən də danışa bilərsən, amma ümumiyyətlə deyirəm, hə. Onları demə. Ora deyim. Bəli. Deməli, amma ki, başda söz kəsir. Əminəm ki, tamaşaçılarımızın məhz elə ora maraqlıdır, o məqamlar. Buyur. Onu da başda oradan başlayır. Deməli, Kamaxan, bizdə yeniliklər çoxdur. Elə inan ki, səhərə qədər studiyada işləmişik. Bugün 2 saat yatmışam. Özü bugün gecikseydim biraz da Elçin öldürəcəydim məni. Çünki bir yerdə gələcəkdi. Yeni işlərim çoxdur, maşallah olsun. Maşallah, bu yaxınlarda Miro ilə bir möhtəşəm bir layihə işləmişik. İndi onun üzərində işləyirdim. Mən də o qədər titiz adamam ki, hər bir notu o qədər bir dəfə mən yatsanların yubileyində Siyavuş Kərim mənə soruş ki, olsun müəllimiz kim olub? Mən dedim ki, bəs adlar saydım. Əslində indi o adları saymaram heç. Çünki o da qayıtdı mənə çox gözəl bir söz dedi. Dedi ki, sizin müəllimimiz sizin qulaqlarınızdır. O qədər bilmirəm, məndə bu xəstəlikdir də. Yəni mahnıya o qədər qulaq asıram, içinə gedib girirəm mahnının ki, orada görürəm, nəsə bir şey tapıram da. Yenə də gedirəm studiyaya, yenə də deyirəm ki, qardaş, onu düzəltməliyik. İnan Allaha, 3 gündür mən hər gün mahnı düzəlib artıq, hazırdır. Düşmüşəm orada o xırdalıqları axtarıram. İndi ücret keçəcəm klipə. İndi klip də hazırdır. İndi bir 3 gündə kliplə dava eləyəcəm, əlləşəcəm, görüm axırı necə olur. İnşallah. Bu layihədir. İnşallah qarşıda Fərid Kərimli ilə möhtəşəm bir layihəmiz var. Ola bilsin ki, bir xalq artistlərindən biridir, yəni çox məşhur biridir. Onunla bir duetimiz gözlənilir. İndi onun üzərində çalışırıq, onları işləyirik. Belə. Bax, İlqar, diqqətimi çəkən bir məqam oldu. Dedin ki, mərmilərimizin adını çəkdim, amma indi çəkmərəm də. Niyə? İnciliyim mi var, yoxsa? Bəli, incidim. Çünki mən görürəm ki, tam səmimi deyəcəm, açıq deyəcəm. Buyurun. Hər hansısa bir ifanı eləyirsən, tutaq ki, məsələn, bayaq bizim qardaşımız gözəl bir solemi ifa elədi. Hər hansısa bir ifanı eləyirsən, bir klassik bir əsər oxuyursan, 30 dəfə zəng eləyirlər ki, Niyə belə elədin, niyə elə elədin, niyə oxudun? Axırı da soruşursan ki, yəni səbəb nədir, bunu mən deyim, mən bilim də, yəni niyə oxudun? Gedə oxuda sən də. İfanı mı bəyənmədilər, yoxsa ifa tərzini bəyənmirlər? Bilmirəm də ifanı bəyənir. Ki, yəni repertuarı dəyişmi? Yox, bilmirəm də onu düşünüb ki, bəlkə səndən sonra yəni, da məsələ, mən nətər oxuyayım. Məsələ, klasik ifalar oxumaq bəlkə ondandır. Niyə klasik ifa oxuyursan, yoxsa? Yox, məsələ ondan ibarət idi ki, yəni mən sonda başa düşdüm. Yəni ki, niyə sən onu oxudun, mən oxumalıydım. Mən başa düşəm. Mən deyirəm, qarşı ki, oxu da. Yəni, mən sən deyirəm, qoymuram oxumağa. Yəni, belə şeyləri... Bəli, yəni, belə şeyləri valla gördüm. Yəni, mən dünyamdan əl seçmişəm. Bəli, hətta müəllim tərəfindən. Arif, sənə müraciət eləyib, sənə elə deməyiblər yəni. Qadağa qoymurlar mahnıya, məsələn. Mən də tərsən, mənə deyirlər, oxu, oxu, oxu. Ancaq deyirlər oxu. Ancaq oxu. Mənə elə gəlir ki, elə düz deyirlər. Çünki Arifin gözəl səsi var və uzun müddətdir ki, fəaliyyət göstərmirdi bir ifaçı kimi. Allah razı olsun Samay xanımdan. Buradan onu salamlayıram, öpürəm ona. Qocaq dolu salamlarımızı getirəm. Söhbət əməkdar artist Samay İsmailovadan gedir ki, nəhayət ki, deyir ki, ay qızım, illərdə deyirəm, ay oğlum, gözəl səsim var, oxu, oxu. Nəhayət ki, biz onun səsini eşitmiş olduq, amma istərdim ki, davamlı olsun, yəni axarıncı olsun belə deyə, mahnılar gəlsin və doğrudan da bu gözəl ifaları biz eşidək. Eləməz, üzr istəyirəm, problem də oradadır da, yəni Kamaxan. Nədən? Gözəl oxumaqda da problem. Hə, gözəl yəni, oxumaqda qəbul olunmur? Olunmur, yəni bayaq oxusaydın, rahat oxusaydın, üstündən bəzi, mən tanıyıram da, əməkdar xalq artistləri var, necə gəldi oxuyurlar yəni. Yəni, elə oxusaydın, deyərdilər əşəyə, oxuya getsin. Bax, sənin üçün önəmlidirmi, dedin əməkdar artistlərində? Bu ad sənin üçün önəmlidirmi? Bəli, mənim üçün önəmlidir, amma mən bugün məsələn çox təəssüf edirəm ki, layiq olmayan adamlar məsələn bu adlar alıblar. Yəni, layiq olanlar çoxu qalıb kənarda. Bəs, Arif, sən necə oxuyarkən düşünürsən mi, gələcəkdə bir ad qazanasan? Yox. Düşünmürsən, sadəcə oxuyursan. Bəs eləyir özümə. Özümə bəs eləyir. Yaxşı, bəs repertuarında bir hansısa dəyişiklik edəsən? O ola bilər, bəli, əlbəttə ki, o musiqi mənim üçün fərqi yoxdur, yəni, nətər deyilir, o bayağı deyirlər, belə deyilər. Yəni, musiqi mənim üçün fərqi yoxdur. Musiqi əgər varsa, deməli,
Eğer benim ürəyimi yatırsa və yaxud da bir çox insanların ürəyini yatırsa, deməli bu musiqi yaşayır. Əslində mən bu bayağı mahnı deyəndə Elçin çox gözəl bildi hansı bayağı mahnıları nəzərdə tuturam. Çünki biz Goranboyda olarkən elə bu haqda danışmışıq, müzakirə də etmişik. Yeri gəlmişkən Goranboy haqqında da bir təəssüratlarımız olacaq, amma reklamlardan sonra, çünki hazırda reklamlarımız var.
Təşəkkür edirəm İlqar, çox sağ olun. Buyurun, əyləşin və biraz mahnı haqqında danışın bizə. Bu mahnı mərhum sənətkarımız Yaqub Zurovçunun repertuarındandır və mən təbii ki, zəng etdim onun xanımına, Aynur xanıma, çox sağ olsun, o da icazə verdi. Nə gözəl. Əslində birinci icazə vermirdi, sonra bir ifamı yolladım ki, yəni mənəm, bir dənə mənə baxın, sonra qərar verin, doğrudan sağ olsun, yəni o da hörmətlə qarşıladı, dedi, oxuyun, ifa edin. Amma YouTube-a qoymaq dedi biraz, mən də bunu verilişlərdə artıq bir neçə verilişdə oxudum, o qədər mənə insanlar yazır ki, biz onu haradan tapaq, haradan tapaq. YouTube-a yerləşdirməmişsən. YouTube-a elə yerləşdirməmişsən. Amma əslində problem yaşana bilərsən də, hə, YouTube-da yoxsa, orada müəllif hüquqlar deyilə bax. Amma icazə versələr problem deyil. Sadəcə olaraq Yaqub müəllimin kanalı da bir vaxtlar Amerikadan idarə olunur deyə ona görə problem var. Yəni başqa bir problem yoxdur, amma biz bunu kliplə çıxardacaq inşallah. Amma aranjman mənim xoşuma gəldi, fərqli tərzdə. Fərqli. Bilirsə, trubalar, yenə saksafon ilə səsli ifa edilmişik. Bəli, onu da qeyd edin ki, biz bunu Meribəndlə ifa edilmişik. İndi öyle ona klip eləyəcək inşallah, yaxda da, dənizdə da, tabi de gözəl ideyalarım var. Biz o çəklişdə iştirak edilməsi, biz de elə bilə çağırdı, biz o yaxda olduk. Tamaşaçı qismində, tamaşaçı qismində. Mənə şərəf olar ki, sizin kimi illərin təcrübəli gözəl insanları. Heç yani gedmək yeri biz var, narahat olmuşaqlar. Hazırlaşın, İlqarın zəngini gözləyirik. İlqar, yer gəlmişkən, bu yaxınlarda doğum gününüz olub. Öncəliklə sizi təbrik edirəm. Çox sağ olun. Amma belə bir paylaşım etmişdiniz ki, mən ad günləri qeyd eləməyi sevmirəm. Amma bir gün hansı məqsədimə çatacağım, o Azərbaycan incəsənətində iz qoyduğum günü bütün ad günlərimi qeyd eləyəcəm, hətta etmədiklərimi belə əvəzini çıxacağım. Bax, mənə maraqlıdır ki, o məqsədlər hansıdır? Yəni, bu məqsədləri çatmaq üçün hansı işlər görülür? Baxın, belə bir söz var, deyir, generallığı arzulamayan əsgərdən əsgər olmaz. Yəni, o qədər inanın, böyük düşündürəm ki, bilmirəm ya, məndə belədir. Amma ona görə şükür olsun, yəni yollarım da açıqdır. Yəni, Allah hər tərəfdən mənim yollarımı açır. Çünki həmişə mən dostlarımın, yaxınlarımın həmişə gözəl gününü istəmişəm, yaxşı gününü düşünmüşəm və sevinirəm. Yəni, bir insan bir iş görəndə o qədər içdən sevinirəm ki, və şükür olsun Allaha ki, bütün də işlərim. Yəni, məsələn, biz getmişdik klip çəkməyə Qubaya. Düşünürdük ki, süni bir yağış yaradaq. Gün çıxmışdı, gözəl bir hava vardı. Klipin gözəl hissələrini çəkdik. Birdən-birə bir yağış yağdı Kamaxan. Təsəvvür edirsiniz, Allah and olsun. Yəni, orada bir möhtəşəm səhnə alınıb. Orada çox möhtəşəm bir səhnə alınıb. Rejissor hətta mənə deyir ki, mahnı tutmazsa belə, yəni bu kadr tutacaq, ondan arxayın oldu. Yəni, yəni istəyirəm, Allah onu mənim üçün ən gözəlini yetirir həmişə. Və arzum, məqsədim həmişə olub ki, yəni Azərbaycanı, Azərbaycan incəsənətini böyük arenalarda təmsil eləmək. Məsələn, Eurovision olmayıb, açıq deyim. Yəni, Eurovision məqsədim olmayıb, amma böyük, daha böyük tədbirlərdə, daha böyük konsertlərdə təmsil eləmək və olub da bir neçə belə tədbirlər olub. Mən haradasa 17-yə yaxın ölkədə Azərbaycan musiqisini təmsil eləmişəm. Belə-belə gedir. İndi inşallah yenə də biz ona can atırıq, ona çalışırıq və mənə bugün maraqlı deyil, bugün İlqar kimdir. Əsas mənə maraqlı olan 5 ildən sonra İlqar kimdir. Mən onu düşünüb, ona görə əziyyət çəkib yaşayıram ki, yəni mən o məqsədimə çatmalıyam ki, bizə isə sənə fərqli olaraq indi də maraqlıdır İlqar kimdir. 5 il sonra da maraqlı olacaq ki, görək İlqar hardadır, hansı səviyyədədir. Əlbəttə ki, sənə uğurlar arzulayıram. Sizə bir söz deyim, yəni həqiqətən də İlqarın o sevgisi var, işləmək həvəsi, yəni o məndə olsaydı. O enerji bitmir. Yəni mən nələr eləyərdim. O motivasiya səndə olsaydı. Biz sizlərdir məsələ, bax, həqiqətən belədir. Bax, tutaq ki, müğənniliklə bağlı bizim dövlət ali təhsil müəssisələri vardır. Deyək ki, konservatoriya var, incəsənət universiteti var, musiqi akademiyası var, orada müğənnilər, ifaçılar yetişir. Amma onların hamısı müğənni olmur, hamısı ifaçı olmur. Goranboy rayonunda, mayın 10-unda Ümumilli Lider Heydərin 100 illiyinə həsr olunmuş Goranboy rayonu icra hakimiyyətinin təşkil etdiyi bir tədbirdə aparıcı olduq. Həqiqətən də çox gözəl təşkil olmuş bir tədbir idi. İlk olaraq Goranboy rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyevə digər əməkdaşlara orada Goranboy rayon sakinlərinə çox gözəl bizi qarşıladılar. İsti münasibəti bax bizə verdi. İstər rəhbərlik, istər sakinləri çox gözəl qarşıladılar. Təşəkkürümüzü bildirir və ən əsası bu layihənin
Şən rəhbəri ilə bizim konsertin də təşkilatçısı olan Zərifə xanım Tapdıq qızına təşəkkürümüzü bildiririk. Həqiqətən çox gözəl yol yoldaşıdır. Çox kolorektli insandır. Zərifə xanım özü də gözəl insandır. Hətta onu da qeyd edirəm ki, Zərifə xanıma mən dərin təşəkkürümü bildirirəm. Zərifə xanım mənim ilk addım atdığım səhnəyə vaxtlarda belə mənə dəstək olub. Yəni təmənnasız insandır. Həmişə dəstək edir cavanlara. Yəni öz verilişimdə də görürəm ki, deyirəm Zərifə xanım, axı bu hələ də elə tanınan deyil. Bir kam eb yoxdur. Qoy biraz ona şərait yaradaq, gəlsin bizim verilişimizdə. Bəli, bəli, düzdür. Tamamilə. Olsun, özünü göstərsin, təsdiq eləsin. Mən təşəkkürümü istəyirəm. Elə onu deyirəm ki, Arif də həmin konsertdə idi, iştirak edirdi. Arif istəyirdi sən də öz təəssüratlarını bölüşəsən. Açığı mən bax belə insanların çox olan yerdə birinci dəfə idi. Aha. Yəni olmamışdı. Olub belə məsələn 100 nəfər, amma orada daha çox idi da indi. Çox gözəl. Vallahi mənə çox gözəl təsadüf. Və gözəl də qarşıladılar səni. Əla qarşıladılar. Hələ çıxanda elə şəkil zad çəkdim. Çox maraqlı. Mən də Zərfə xanımı təşəkkürümü bildirirəm. Sağ olsun. Həmişə dəstək olur. Həqiqətən də İlqar qardaşımız demişkən, yəni düz buyurdu. Zərfə xanım görsən ki, həmişə cavanlara bax elə o avazın öz verilişi. O da təzə gələn o cavan uşaqlara, onların hamısına motivasiya verir, irəliləyiş olur. Təşəkkür edirəm Zərfə xanım sizə. Var olun. Təşəkkür edirəm. Hətta orada elə Muğam müsabiqəsindən uşaqlar da elə təqdirə salmışdı Zərfə xanım ki, orada da qoy iştirak eləsin. Goranboy rayonundan olan bizim Avaz televiziya uşaq Muğam müsabiqəsinin Grand Prix mükafatçıları da məhz Goranboy rayonundan olan uşaqlar da orada səhnədə çıxış elədilər. Həqiqətən ən sevdiyim məqam o insanların o isti münasibəti idi. Çox gözəl oldu. Ondan sonra da ən əsası o təbiəti görür insan. Bəli. Uzun zamandır ki, ancaq bir söz deyirdi ki, ay Allah nə gözəl, təbiət gözəl, tıxac yoxdur, beyin sakit, əsəblər yerində. Yalnız və yalnız o sözlərdən ibarət idi. İnan şəhərə qayıdandan sonra elə bir həmin o stres, həmin o əsəb geri qayıdır. Və gəlin bir məqamı da deyək. Oradan sonra da getdi biz hara. Əsas sonrakı məsələlər. Qonaq getdi Arifgilə. Samaya xanım gözəl yeməklər pişirmişdi. Dəvət elədilər ki, sən Bakıya getməkdən qabaq bizə də gəlin. Hacı kəndə yaxınlığındaydı da. Hə, Bənövşəlikən keçmiş. Çox gözəl bir yer idi. Və ən gözəl orada bir masa açılmışdı. Ortam var idi ki, danışdıq, orada da güldük, o yeməklərin dadını dadıq və yola düşdük Bakıya. Bir daha sizi salamlayırıq Samay xanım və istəyərdik ki, oğlunuz Arif bizim üçün bir ifa etsin. Bəli, buyur. Təşəkkürlər. Devran kurmuşsan azad firavan doğmasan əzizsən canım sənə qurban sən cənnət qoxulu gülüstan Bakı ellər söhbət açar qız qalasından Xəzərə boylanan Söhbət açar
Bugün ah niye senin men tut.
gelsen bu akşam sen aziz dost. Ne güzelsen, ne geçeysen bu akşam sen aziz dost. Aziz dost, aziz dost. Muhteşem. Teşekkür ederim. İnşallah bu ne güzel ifalardır. Ali bunu, İlgar bu. Niye bu ifade eledin? Ben ifademi isteyeyim. Şimdi bakın ötürün birbirimizi görün. Bağışlayın. Hakikaten de en çok hoşladığım mahnıdır. Kardeş, mənim uşaqlığım var. Yani. En güzel. Ve ifa eləyə bilərsin rahatlıqla. Açıq mən ifa eləyirəm. Mən icazə verirəm. Güya da. Güya da. Qurban. Əla. Əla, doğrudan bəncəyir. Sən de repertuarıma mütləq bu mahnı sal. Açıq ifa eləyirəm, amma zaf seləkdirməmişəm. Mütləq. Minuslar oxuyuram. En çok hoşlanım mahnıdır. Ve heç vaxt bu musiqilər itmir. Ve bu heç vaxt unudulur. Bak, onu mesela bu klasikadır. Bak, bu həmişə oxunacaq illər boyu, əsrlər boyu hətta deyərdim. Sadəcə bu mahnıları yaşatmaq lazım. Amma mən düşünmürəm ki, bak indi hal-hazırda yetişən gənclik bu ifaları sevir. Yəni bizim, mən deyək ki, 90-cı illərin əvvəlləri uşaqlığım həmin dövrə düşür. Bizim illərin uşaqları, həmin dövrdə yaşayan uşaqlar bu mahnıları filmlər vasitəsilə görürlər, bəyənirdilər, ondan bəhrələnirdi. İndi o filmlərə baxmırlar, belə deməksən. Amma indiki nəslin uşaqları, indi yetişən uşaqlar və yeniyetmələr, hətta gənclər belə, İnandıram sizi ki, tanımırlar bu mahnıları. Bəli, tanımırlar. Yəni bilmirlər. Onların musiqi zövqünü başqa musiqilər formalaşdırır. Bilsən necə üçün? Biz də tanımırıq. Mən indi soruş ki, bəstəkarı, şairi kimdir bilirsən? Yox, mən də bilmirəm. Vacib deyilmə bəstəkarı bilmirəm. Gözəl mahnıdır. Yəni o zövqümüzə oxşayacaq bir mahnıdır ki, biz bunu dinləyirik. Və deməzdim ki, heç kim tanımır. Bəli, çoxluğu bəlkə də tanımır. Çünki onların artıq zövqü də dəyişir. Və onlara o zövqü də yeridən bir, belə deyək də, platformalar var ki, o mahnıları təqdim edirlər ki, və onlar onu, o beyni onları qəbul edir. Amma mən yenə də deyirəm, mən məsəl üç övladından biri, oğlum, belə mahnıları qulaq asar və sevirdi bu mahnıları. Bilmem, bəlkə də musiqi yönlüdür deyə bilərəm. Amma ən azından üçündən biri sevirsə, deməli beşindən də ikisi sevəcək. Sizin oğlunuz Bülbül adına musiqi məktəbində oxuyur. Çox gözəl səsi. Ondan əvvəl də sevirdi. Bax, elə onu qeyd eləmək istəyirdim ki. Bax, məsələ odur da. Bax, mən də uşaqlıqdan bəri musiqi təhsilim var. Mən uşaqlıqdan bəri artıq o musiqilərə bir həvəs yaranıb, sevgi yaranıb qulaq asmışam. Amma mən bugün radioda qulaq asanda mənim övladım deyir ki, bu nə mahnıdır? Mən çevirir başqa şeyə. Mən 2000-ci ildən Eminem'i tanıyıram, qulaq asıram. Yəni mən 2000-ci ildən artıq efirdə olmuşam, onun mahnılarını qoymuşam. Gənc bələdiyyədə bir mahnı verilişi idi orada. Bugünkü gündə Eminem elə həmin o 20 il bundan qabaq olan Eminem'dir. Yəni öz ağlı qoruyub o indi də sevilir onu. Maşallah heç qocalmırdı. Yəni hələ bilirəm ki elə həmin Eminem'dir. Yox, saçları biraz ağarır. Biraz da, amma yenə də. Həmin o dediyin də J-Lo. O J-Lo da 2000-ci illərdə məşhurdur, indi də məşhurdur. Bilirsən ya, həmişə üzərində işləyirlər. Bax, məsələ odur, bax, üzərində işləmək və tələb olunan mahnıları tamaşaçıya çatdırmaq məsələsidir. Tamaşaçının zövqünü tutmaq. Yaxşı, aha, burada sual durur. Ay iki ifaçılarımız, o zövqü tuta bilirsinizmi? Vallahi tamaşaçının zövqünü tutmaq deyəndə... Ha, tutmağa çalışam, qaçır. Qaçır. Tutmağa çalışam, qaçır. Mənə elə gəlir ki, tamaşaçı biz nəyisə yeritməliyik. Yəni, mənə elə gəlir. Yəni, zövqünü, tamaşaçının zövqünü nətər tutasan ki? Sovet dönəmində olanda bir televiziya var idi və televiziya vasitəsilə nəyi təbliğ edirdilərsə, insanlar ona qulaq asırdı və beləcə insanların musiqi zövqü formalaşırdı. Amma genetik faktorlar var ki, nə inirsən elə, sən Şamo İsayevi efirə çıxartmasan da, amma o toyda cəmaat ona qulaq asır. Yusif Mustafayevi o vaxt dinləyirdilər. Nə olsun efirdə yox idi? Sovet dövrü onu efirə çıxartmırdı. ASTV, Azərbaycan televiziyasında yox idi. Amma inandıram sizi ki, böyük kütlə onlara qulaq asırdı. Nə inirsiz edin? Genetik faktorlar var. O qanımıza oturan musiqi günah o toyxananı efirə gətirən adamlardır da elə. Toyxananı gətirdilər efirə, ondan sonra aləm dəydi bir-birin. Qonağımız olub ki, çox tanımış bir, yaxşı bir de, belə bəyəndiyimiz bir ifaçı olub. Amma deyib ki, bu, məsələn, 5 mahnı oxumalısa, 4-ü gözəl mahnılar seçib. Biri deyib ki, bir toy mahnısı olsun, onu da oxuyayım ki, toy tutmalım. Yəni, mən oxuyuram toy mahnı. Bax, mən də oxuyacağım toy mahnı. Efirdən gedir söhbət. Efirdə də yəni. Efirdə də oxuyaram toy, amma bəzi deyirəm də, üzr istəyirəm. Buyur, buyur, buyur. Elə toy mahnıları var ki, onları
gözəl təqdimat edir və gözəl ifa eləmək lazımdır. Məsəl üçün, bizim keçmiş bəstəkar musiqiləri var ki, bir çox bir dənə üzrə toy mahnısı deyib, deyim ya, ritmik mahnılar. Toy mahnısı deyim, yəni o mahnıları... Çünki bizim, o biz toyda bəyəndiyiz, mahnılar da var, toylar da oynuyoruz. Sadəcə ritmik mahnılar da onlar. Səhnə ifası başqadır, mən elə gəlir. Yəni, mənim fikrimcə, mən çünki uşaqlığım bütün karifey sənətkarların içində böyümüşəm. Qastrollarda olmuşum, neftdaşlarında olmuşum. Bütün vaxt sənətkarlar içində olmuşam. Onların yubileyləri keçirilirdi orada. Bilirsiniz, səhnə ifaçısı başqadır. Toyda ifa eləmək başqadır. Növbəti belə deyək də, bloqumuzda indi reklamlardan sonra mütləq bunun müzakirəsini davam etdirəcəm. Amma hazırda sənin ifan var ki, Arif, biz onu dinləmək istəyərdik. Ay xumar göz, tülipək qaş qara Sinən başı hədəf olub oxlara Bəlkə sevib günahlara girmişəm Sən şahanə, mən olmuşam avara Bəlkə sevib günahlara girmişəm Sən şahanə, mən olmuşam avara Adətimdir, öyrənmişəm izinə Başqa bir yol seçəmirəm özümə Yollarında canı fəda eylərəm Göz yaşını Qısqanmasan üzünə Yollarında canı fəda eylərəm Göz yaşını qısqanmasan üzünə Məhəbbətin başa bəla açandı Hep gezirem dertlerime haçandı Uzaklaştım, unutmağa çalıştım Seni sevmek unutmaqdan asandı Uzaklaştım, unutmağa çalıştım Seni sevmek unutmaqdan asandı Adətimdir, öyrənmişəm izinə Başqa bir yol seçəmirəm özümə Yollarında canı fəda eylərəm Göz yaşını qısqanmasan üzünə Yollarında canı fəda eylərəm Göz yaşını qısqanmasan üzünə Seçəmirəm özümə Yollarında canı fəda eylərəm Göz yaşını qısqanmasan üzünə Yollarında canı fəda eylərəm Göz yaşını qısqanmasan üzünə Göz yaşını Qısqanmasan özünə
gözyaşını kıskanmasan üzüne. Teşekkür ederim. Aslında bu Türk mahnısını işitirken düşünebilirsiniz ki bu hansı bir Türk mahnısıdır. Ele İlgar bunu ifa eder ama aslında bu İspan mahnısıdır. Aslında, aslında ele biz artık burada da bildik ki sözlerini ele İlgar özü yazıp Türk dilinde bizi çaktırmasın. Bəli, musiqisinin sözlerini özün. Aa, musiqini de özün yazdın. Bəli, yazmışam. Burada ne güzel. Çok güzel bir sözler var. Fazla cazibe seveni kıskanç eder. Ne yapsan nafile. Bedenin aşkla erir gider. Yani bu sözleri bu yakınlarda Sinan Aksel benim dostumdu. Türk müğendisi. O buradaydı. Onunla müzakere ediyordu. O meğerdi ki sen hardan düşünmüşsen bu sözleri. Yani Türk musikisinde biz böyle bir... sözler koşabildi. Böyle sözler yoktu. Vallahi ben şimdi yani doğrudan da nafile de bunları boşa düşün. Canını çok seversen yani bu sözleri ben talebeliyle yazmıştım. Canını cananı çok sevirsen canın elden gelir. Cananı çok sevindir de canın elden gelir. Aha, canan canını sevmiş de. Her şey gelmiş de bu canına ben, da. Bu hakikat da oradan. Yəqin ki kimsə hər sər eləmişsən bu mahnını. Bəli, əlbəttə ki, yani her bir mahnı. Mən bilirəm kimə hər sər eləyib. Geçin din əvzə. Yaranma tarixi var. Danışılası məsələ deyilir. Verilişdən sonra danışaq. Verilişdən sonra danışaq. Nələr açılacaq, nələr. Bir verilişdən qabağı oldu, bir də verilişdən sonra. Bəli. Ay sağ ol, maraqlı söhbətlər doğrudan da. Ya əvvəldə də yaxırda və həm əvvəldə, həm sonda olacaq verilişdən sonra söhbətimiz. Biz Kamaxan bir söz deyim, üzr istəyirəm sizə. Müğənni tamaşasının zövqünü formalaşdırmalıdır. Bəli. Yəni o zəif ifaçılardır ki, tamaşasının zövqünün arxasıyla qaçır. Bax, bugünkü gün bu çoxluq təşkil edildiğine belə ifaçı deməzdim, müğənniciklər. Çoxluq təşkil etdiyinə görə, məsələn, bizim dəyərli qardaşımızın bayaqdan əsərləri ifa edir. Gözəl əsər. İfa edir və gözəl səsi, gözəl əsərləri. Arif.
İmruzə xanımın da gözəl bəstəkarı. Bəli, bəli, İmruzə xanımı tanıyıram. Çox gözəl sənətkardır. Özdəki bir şey qeyd edeyim ki, çox sağ olsun. Buradan da salamlarımı deyirəm. Siz böyle təmənnasız. Səsimi eşidən kimi xahiş. Dedi, xahiş edirəm. Mən bir gözəl mahnım var onu ifa edir. Sağ olsun. Dedim, mənim gözüm istə. Həm də hazırlıq gedirdi yubiley ilə bağlı. Sonra pandemiya düşdü, alınmadı. Yəqin ki, bu il inşallah yubiley ilə bağlı. Orada da bir canlı. İnşallah. Söz vermişəm ki, özü bu mahnı sizə canlı ifa edəcəm. Canlı ifa edəcəksin. Nə gözəl. İlqar, amma bax, bayaq sən dedin ki, zəifliyi əlamətidir. Mən orada siz istəmirəm, razılaşım bundan ki, çünki puldur da, yəni burada pul qazanmaq da önəmlidir. İndi elə bir yaşayırıq, belə bir yəni ölkədə yaşayırıq ki, hamı hardansa istəyir pul qazansın. Yəni doğrudan da belə bir çox gözəl bir mövzudur. İstil zərurətdir ya. Onlar bir üzr istəmir. Bu Sovet dövründə üzr istəmir İlqa. Sovet dövründə yaşamırıq. Artıq bir kapitalist ölkədir. Məsələn mən belə deyim də kapital, kapitalist dəyərlərdir günümüzdə həyatımızda və biz məcburuq ki pul qazanaq və daha çox pul qazanaq. İstər istəməz o musiqilər də oradan yaranır. Amma bunu necə gəldi edirlər deyə ona görə eybəcər formada çıxır bəzən. Mən bir kəlmə ilə nöqtə qoyayım. Əla söz var, partlatmaq lazımdır. Bir sözlə nöqtə qoyayım. Bir siz musiqiyə, sənətə özünə hörmət eləyən insan pul dalıyızdan qaçmamalıdır sənətə. Baxın, qardaş görür nə gözəl söz deyirdi bir yaqdan. Pul dalıyızdan qaçmamalıdır. Onsuz da pul gəlib bizi tapacaq. Gecə tezi var. Ola bilərsən o pula elə gözəl zövqlə yetişərsən ki, düzdür bu bir müddət vaxt tələb eləyər. Onun üçün də insanın üzr istəyirəm, ağlı olmalıdır. Düşüncəsi geniş olmalıdır. Geniş düşünməlidir. Yox, yəni bax belə deyirsə gəl mən öz fikrimi də bölüşüm. Mən həmişə sözü deyən adamam. Məsələn bax mən Elçini həmişə bir ciddi bir oğlan kimi tanımışam. Yəni aparıcı olub, heç o zarafatımız olub. Zarafat olub indi təbii ki, amma efirdə yoxdur. Yəni özümüzə aid olan bir zarafatlar olub. Və onu yeni bir formatda görəndə o videolar çəkirdi yumoristik. Birinci təəccübləndim ki, a, Elçin ara bu yumoristik ara. Birini baxdım, ikisini baxdım, gördüm, ay, alınır. Deməli, bu onun öz janrı deyil. Mən əminəm ki, o olmayıb belə. Bu sonradan bunu görür ki, camata maraqlı gəlir, çəkir və alınır da. Eyni zamanda, məsələn, sizin üçün deyə bilərəm ki, elə bir müğənni var ki, heç özünə sıxışdırmır ki, bir restoranda oxusun. Amma siz gedirsiniz, bugünkü gündə oxuyursunuz, öz pulunuzu qazanırsınız. Bəli. Məsələn, bugünkü gündə özüm mən heç vaxt toya getməmişim bir aparıcı kimi, həmişə yox demişim. Amma heç vaxt demirəm. Çünki elə bir zamanı gələ bilər, elə bir məqam ola bilər ki, mənim buna ehtiyacım ola bilər. Doğrudan da deyə bilərəm ki, hə, gedirəm. Bugünkü gündə mən tədbirdən, aparıcılıqdan, reklamdan, nə bilim, filan şeylərdən, yəni digər əsas işim var, oradan pul qazanıram, deyirəm, məni qane edir. Amma elə bir gün gələ bilər ki, mən o toya getməyə məcbur ola bilərəm. Yəni o gün deyəsən bu yaxınlardadır. Yox. Getsin səninlə gedərəm. Hə, yaxşı. Amma yəni demək istəyirəm ki, heç vaxt deməyədi. İnsan bugünkü günü elə yaşayır ki, harda pul varsa, yəni biraz məntiqli deyək, təbii ki, hələ hara oldu ki, pul qazanmayacaqsan ki. Amma pul qazanmaq mən buna ayıb baxmıram, pis baxmıram ki, bu belə qazanırsa, eyb yoxdur, tamaşaçının zövqünü də oynayırdı, haradasa onu ayağım da nəzərə alırsa. Ayağım o pul qazanmalıdır da, mütləq şəkildə. Siz bayaq çox gözəl bir mövzu dediniz. Dediniz ki, bəlkə özünə sığışdırmır gedib restoranda oxumağa. Gəlsin, özünə sığışdırsın, fərqli bir repertuar təqdim eləsin. Görüm, o restoranda o adam canlı 3 saat, fərqli-fərqli dillərdə, fərqli-fərqli janrlarda, fərqli-fərqli obrazlarda o mahnını insanlara təqdim edib sevdirə biləcəyimi? Yenə deyirəm, ad çəkmədə yəqin ki, biləcəyiz kimdən gedir. Söhbət elə xalq artistindən gedir ki, çox sevilən bir müğənnidir. Kimi o bir müddət yox idi, düzdürmü? Toylara heç getməyə də özünü sıxışdırmırdı, getmirdi. O artıq doğrudan da belə elita təbəqəsində idi. Və bugünkü gündə bir çox toylara gedir, hətta dünən də onun söhbəti gedirdi ki, onu orada toydan bura gətirə bilmirdi, vaxt baxımından, yəni o qədər adam istəyirdi ki, toyda ki, çatdırmırdı. Yəni bir vaxt özünü sıxışdırmayan toy getmir, bu gün gedir. Və yaxud elə Nas Bərxanla çəkəcəm, çünki qonağımız olub özü bu haqda danışıb verilişimizdə ki, toydan gələn bir müğənnidir ki, özü dedir ki, mən toylarla başlamışam. Amma bu gündür ki, mən istəmərəm ki, bizim gənclərimiz toyda oxusun. Bir dənə söz, yəni mənə bir sizdən maraqlıdır. Yəni toya, toyda ifa etmək bəm ayıb bir şeydir kimi, yox, yəni müğənnilər bu haqda danışırlar. Ömür boyu, yox, məsələn, yəni Şakira Ceylo toyda oxuyub, bilirsiniz? Valla toya bu bizim çağırda gəlib oxuyub. Bizdə format toyda dəyişilib. Biz, təbəqə son dövrlər yani başlayıb bizdə o konsert mədəniyyəti yavaş-yavaş formalaşmağa. Bu əvvəlki dövrlərdə biraz yaxşı idi. Sonradan o durğunluq bir dövrün yaşadı ki, konsertdən heç kim pul qazanmadı. İndin özündə də baxın, gəl bax, ümumi kalendara, bu təqvimə baxaq ki, bu ay ərzində Respublika sarayında, Heydər Əliyev adına sarayda neçə konsert olacaq və bu konsertlər hansı öz
xərclərini ödəyə bilir ya yox. Mümkün deyil konsertlə pul qazanmaq. Yəni normal şəkildə insanlar toydan pul qazanırsa qoy gedib qazansın. Nə var axı? Qardaş, toy sizə bir dən üzr istəyirəm. Onlar başqa dövlətlərdə konsertlər verir. Onlar mən söz deyim, toy ifaçısıyam. Mən toy ifaçısıyam. Qardaş, mənim orkestrim var, ansamblim var, 35 nəfərdən ibarət. Mən toylar idarə edirəm. 35 nəfər. Bəli. 35 enerji yerləşdirsən orada. Yerləşdirmək lazım olanda 3 nəfər də yerləşdirmək lazım olsa 60 nəfər də yerləşdirmək olar. Toyda yerləşdirmək olar. Onda qonaqların yarısı ilə sən orkestrin Ümumi toy deyəndə, Kama xanım, hamı bayağı musiqilər nəzərdə tutur. Toy repertuarı seçmək lazımdır. Yaxşı, maraqlı, insanların sevdiyi repertuar. Və elə toylar var ki, orada konkret mən, ya şəxsən mən apardığım toylarda bayağı musiqi səslənir. Mən bir söz deyim, valla, əvvəlki müğənnilər o toy aparanda səsləri batırdı. Ümumiyyətcə, o vaxtı səhnə müğənniləri toy niyə aparmırdılar? Çünki səsləri batırdı. Toylar da fərqli idi. Bakı toyları mənim daha çox yadımdadır ki, ortadan başlayırdı gecəyə qədər. Bəli, ancaq oynamaq idi, oxumaq idi, oynamaq idi. Bir tərəfdə, məsəl üçün, mağar qurulurdu, orada yemək yiyirdi, bir tərəfdə də ancaq oynamaq. Bizdə dəyişildi, bunların hamısı dəyişildi. Bilirsiniz, ya konsert kimi olur, gah toylar. Elə olur ki, məsəl üçün konsert oldu. Türkiyədə müğənnilər çağırırlar, bir saatdır konsert dövrünə yenidən qayıdış olur. Yenidən elə bil qayıdışdır. Toy tarixinin keçən əsrin əvvəllərində ölkəmizdə, Bakının özündə, Şuşada, regionlarımızda toylar konsert şəklində olub. Deyək ki, o yeyib içmək mərasimi bitdi. Ondan sonra bütün o toy iştirakçıları, qonaqlar hamısı əyləşirlər və sənət nümayəndələri bir stol arxasında, masa arxasında otururlar və muğam dəstgahını, təsnifləri, xalq mahnılarını ifa edirlər. Amma nə gedirik ki? Bu gündə 50-60-cı illərdən sonra bir o rakdı çıxdı, toy mədəniyyəti gəlib bizə. 50-60-cı illərdən sonra baş verib. Amma misal üçün 70-ci illərdə mənim anam danışır ki, mağar toyları var idi Bakının özündə. Belə onda da o efirə çıxmayan, amma ara müğənniləri partladırdılar bütün toyları, bütün o mağarları. Nəysə, söhbətimiz davam edəcək, amma növbəti bir ifa səndən gəlsin, Arif. Que ardo pie soy el arque mata tus el casilio retorioso la espate cu carde candao do el arque respiro y la luz de la lola el mar la carte que hacia moja que te maoka di amor yuva dices tu mi vasada dices tu intesora basta con mi ajaro tuyo será tuyo Que ardo pier soy el arre que mata tu sed el casilio retorio soy la espate cucar de candal do el arre que respiro y la luz de la lola el mar la carta que hacia moja que te maoka di amor yuva dices tu mi vasada dices tu intesora basta comida
Bəli, kısa bir fasilədən sonra yeniden birlikteyiz. Verilişimiz devam edir. İlqar, yadıma bir video düşdü. Stockholm şəhərində, İsveçrədə sən bir video paylaşmışdın elə müğənni dostlarınla birlikte. Orada Aygün Kazımovaydı, İlhamə Quliyevaydı, Səməd Səmədov, deyəsən Səxavidin Məhmədov parodiya edirdi. Bəli, və bu video çox sevildi və çox paylaşıldı bir çox səhifələrdə. Amma sən özün orada belə bir sözlər yazmışdın ki, diqqətim çəkən o məqam oldu ki, dedim dünyanın dörd bir yanında bu musiqimizi təbliğ edirik. Heç kim bundan yazmır, danışmır. Amma bu video yəni çox danışıldı, bu haqda çox paylaşıldı. Görəsən bunun səbəbi nədir? Bax elə mənim də sualım elədir ki, görəsən bunun səbəbi nədir? Bəlkə özün bilirsən. Vallahi mən onun səbəbini axtara-axtara gəzirəm, amma tapa bilmirəm. Bilmirəm nədir səbəb. Əslində mənim də hərdən olur, bəzi məqamlar var ki, həqiqətən də adamı biraz narahat edir. Bax, misal üçün, illərlə mən efirdə əyləncəli, informasiyalı, maraqlı verilişlər, səhər verilişləri Kamalə xanımın özünə birlikdə illərlə biz səhər verilişi aparmışıq və bu saatlarla baş verib. Maraqlı məlumatlar hazırlamışıq, tamaşaçılara təqdim eləmişik, çox maraqlı qonaqlarla, yəni yaxşı bir mövzu hazırlamağa çalışmışıq ömür boyu tamaşaçılara və bu barədə nə hansısa, indi olub bəzi məqamlar olub, amma yəni, böyük kütləvi şəkildə heç bir şey baş verməyib. Amma bu bığlı qız, hamı bu bığlı qızdan danışdı da. Xəbər proqramında sadəcə olaraq kadr arxasında baş verənlər, nə bilim, hansısa pulla belə götürüb pulu sayılır. Allah Səməd müəllimə rəhmət eləsin, Respublikan xalq artisti. Hansısa bir hadisələrin münasibəti insanlara daha maraqlı gəlib. Yəni, biraz incili baş verir insanda bəzi məqamlarda ki, yəni İlqarda da ola bilər. Tabii ki, mən oxuyuram, hansısa mahnılar hazırlayam, pul xərcləyirəm, vəsait qoyuram, mahnı hazırlayam, onu heç kim paylaşmır, amma hansısa bir ifaçını, tanıdığı bir insanları parodiyələndə, amma insanlara maraqlı gəlir. Səhifə var, məsələn, çox böyük bir səhifədir. Mən ona yazdım ki, qardaş, bunu silin buradan. Yəni, artıq olanda Səməd müəllim həyatda idi. Allah ona rəhmət eləsin. Mən illərlə Səməd müəllimin qrupunda çalışmışam. Səməd müəllimlə işləmişik. Bir çox dövlət konsertləri, toylar bir yerdə olmuşuq. İsmət qrupu idi də Səməd müəllim. Bəli, Səməd müəllim çox gözəl insan idi. Və o qədər indi istəməsin, o mənə çox istəyirdi. Mənə böyük hörmət idi. Çünki mən həmişə onun hörmətini saxlayırdım. Və onun hətta belə əl hərəkətləri, əllərini necə tutmaq, necə danışmaq, necə enerji ilə. İndi eləsəydim o ki, hətta xanımı, İradə xanım belə o videonu mənə istədi ki, İlqar, ver onu paylaşım. Məndən düz istəmədi, bir dostumuz var, ondan istəmişdi, mən göndərmişdim. Yəni, mən dedim ki, onu pozum. Halbuki həmin səhifəyəcən gelirsən ki, hər hansısa bir postu paylaş, adama bir qiymət oxuyur ki, yəni adam şoka düşür. Amma bu onun xeyrinədir deyə götürür, onu paylaşır. Dəfələrlə düşünürəm, amma silmir görürəm. Nə bilim, belə şeylər çox olur. Yəni, silmək Səməd müəllim rəhmətə gedib deyənə silmək. Bəli, mən ona yadırım ki, niyə yaşadırsınız? Həqiqətən də, məncə də biz o yerə çatmalıq, o səhərə çatmalıq ki, bu parodiyalarda qəbul etməyə bacarmalıyım. Yox, hərbət ki, yaşadırsınız. Bu da bir bacarıqdır əslində. Çox gözəl. Bizim bəzi müğəllərimiz bunu qəbul etməyib, bəlkə də özlərini deyir ki, yəni, mən kənardan belə mi görünürüm? Əşi, parodiya da elə bunun üçündür ki, yəni, görünü görmədə onu oxşatmaq və bənzətmək və maraqlı etmək edirlər. Təsəllim, mənə zəng edirlər, Kamaxan, mənə zəng edirlər ki, görürüm, gülür, hamı gülür, ortam var, hamı gülür. İlqar, daha bir dənə o Səməd müəllimi bir dənə parodiya edədi, telefonda yol sürürəm, deyirəm, amma mən maşını sürürəm, yol gedirəm, nə danışırsa. Yox, sən Allah bir dənə kəlimə dinəndə, deyir. Oxumaq qalıb bir yanda parodiyanla düşünməli tuturam. Arif, maraqlıdır ki, bax, səni ifaçı kimi artıq tanıdıq, bir müddət aparıcı kimi də çalışmışsın elə. Bəli, yeməklər pişirirdi. Yox, sən pişirmirdin, aparırdın verişi. Samay xanımın gözəl tamları vardı. Samay xanım daha gözəl, daha dadlı pişirirdi. Onu söz olabilir. Gəl razılaşaq da. Gəl razılaşaq da. Amma səni aktor kimi də görmüşük. Bəli. İstəyərdim ki, biraz ondan danışdın. Bu aktor ilk dəfə idi, sən elə aktor kimi orada çıxışın. Bəli, ilk dəfə idi. Bir də, haricə təxmini 11-12 yaşımda ASTV-də balaca bir sujet vardı. Onda uşaq rolunu oynamışam. O vaxtı da anam ASTV-də çalışırdı, salist idi və həmin ərəfələrdə mənə bir belə balaca. Aktorluq məndə bir siz nətərdir. Mən İravan Dram Teatrında dünyaya gəlmişəm. Yəni, belə mənim atam da rəhmətli orada çalışıb, anam da orada çalışıb, İravanda da olmuşuq da. Biz həm də o teatrda bütün qastrol səfərlərinə demək olar ki, anam da danışır ki, sən 40-lıq vaxtında biz səni saxlayırdıq.
çıxırdım səhnədə, rolumu aparırdım, təzdən gəlirdim. Yəni səhnə deyir hamı, bütün aktyorlar, bütün da indi orada rejissor, komanda hamı, yəni onların yanında böyümüşəm deyəndə mənim üçün aktyor bəli. Və ona görə də bu gün belə gözəl zövqlü musiqiləri paylayırıq. Yəni kökdən gəlir də bu kültür. Onlar elə bir yaşadılar özümdə. Həm də mənim üçün elə bir siz təcrübə var idi məndə. Bir var ki insan oxuyur, sonra təcrübə ilə qazanır. Amma mən elə bir başa təcrübədə idim də. Deyim ki, savadım var o sahədə, yox, oxumamışam. Məsəl üçün, incə sənəti bitirməmişəm. Musiqini də yarımçıq eləmişəm. Bax, bunlar mənə həmişə sənətdə saxlayırdı. Yəni, özümə sıxışdıra bilmirdim ki, mən savadsız gedirəm də. Sabahlar mənə, məsəl üçün, deyən, notdan sual verərlər, qalaram belə. Hı. Və yaxud da deyərlər, sən təhsilin var, sən aktyorsan və yaxud da ki, pis qalarım. Çünki bunlar mənə elə gəlir ki, əgər sən sənətdəsən, bunlar vacibatdır. Mənə gəlir ki, biz indi o dövrü yaşayırıq ki, artıq utanmırlar bunu demək. Yox, indi utanmırlar. Öyrənilər deyir, bilməmək ayıb deyil, öyrənməmək ayıbdır. Hər yaşda deyirlər ki, öyrənmək olar. Amma istərdim ki, sadəcə elə o çəkildiyin filmdən də danışın, sən tamaşaçılar. Film çox gözəl filmdir. Roza xanımı buradan təşəkkürümü bildirirəm. Biz salamlayırıq buradan. Salamlayırıq. Roza xanımla biz Şəki, deməli, çəkilişlər, konserti idi, ora getmişdik. Orada film bizdə siz belə 2-3 saatin içində alındı və ssenarində oturdu Roza xanım elə özü başladıq yazmağa. O Ay Arif də verilişdə anam məni ki çağırır burada. Ay Arif harda qalmışsan ki? Elə o Ay Arif də orada elə kinonun adına qoyuldu. Ay Arif yeni il axşamı. Və adətən adları dəyişdilər, amma burada elə öz adınla qaldım. Öz adımla qaldım. Bir də Samirə xanım orada gəlin obrazındaydı. Elə bil ki anam mənə bir qızın şəklini göstərir. Orada ikisi diyanıdır. Sən də səhv salmışsın. Mən də səhv salmışsın. Yox, mən səhv salmışsın. Mən düzgün seçirəm. Sadəcə olanda gələndə qızın atası evdə qalmış qızı sırayırdı ama. Yeri gəlmişkən əməkdaşım Samirəni də salmıram. O gəlinlik paltarı onun düşərli oldu. Bu yaxınlarda onun toy məclisi olacaq ki, ailə qurur. Təbrik edir ondan. Ona səmi qəlbdən arzuladı. Xoşbəxt olsun. Takşto, yəni ruslar demiş ki, takşto alındı yəni bu film. Çox gözəl alındı. İnandırım sizə bu günlər hələ YouTube kanalına qoyulmayıb. Baxış da yaxşı vermişdi, reyting də vermişdi. Kanalın özündə də reyting vermişdi. Görək də qismət, görək. Davamı var mı? Gözlənilir mi? Yəni davamı gəlsin. Bu filmin yox. Ümumiyyətlə aktyor kimi yəni davam edəsən. Aktyor kimi eləyərəm. O məndə bilirsiniz nətər yəni belə bir çətin deyil. Yəni özümdə hiss edir, güvən var ona da. İfadə də var. Aktyorluqda da özümə güvənim var. Bax Elçin mənim maraqlıdır ki, sən də bu istedadın var. Bir aktyor kimi çox gözəl yəni istedadın, bacarığın var. Bəs mən səni niyə filmlərdə aktyor kimi görmürəm? Çünki siz Azərbaycan filmin çəkdiyi filmləri izləmirsiniz. əslində, universitetdə oxuduğum illərdə qısa epizodik rollara çəkilmişəm. Bir Oktay Mirqasım 11 filmi var, xalq artistimiz. Onun filminə çəkilmişəm. Bir neçə filmlərdə qısa obrazlar olub, amma ümumi olaraq yəni, o sahəyə deyil də televiziya sahəsinə özümü həsr etdim. Amma sizə deyim ki, öz ixtisasımla bağlı, musiqili teatrla bağlı dəfələrlə sağ olsun Əli Qismət Lalayev musiqili teatrın, akademik teatrın rəhbəri dəfələrlə dəvət edib. Getmişəm hətta bir neçə dəfədə, amma amma o qədər işlərim var ki, digər işlər daha önəmli olur. Və yenə də İlqar dediyim bu həmin məqamdır ki, görürsə o digər işlərdən daha çox pul qazanır. Yəni bugünkü günlə bu ailə başçısıdır. Bəli, reallıq budur. Övladlar var, Allah onları saxlasın. Və ona görə bu daha digər işlərə önəm verir ki, oradan daha çox qazanc əldə edir. Bu da yəni həyatın reallığı. Verilişimizin sonuna gəlib çatmışıq. Hər birinizə təşəkkür edirəm. Subaylara toy arzulayırıq. Biz sizə təşəkkür edirik, Kamı xanım. Çox sağ olun. Belə isti, səmimi ünsiyyətə görə, münasibətə görə. Mən o enerjini sizdən aldım da, ona görə belə özümə əl qatmışam. Çox sağ olun, təşəkkür edirik. Komandaya da, həqiqətən də kadr arxasında işləyən o qəhrəmanlar var, onlara da təşəkkür edirik. Var olun, minnətdarıq dəvətinizə görə. Mən də dərin təşəkkürümü bildirirəm. Var olası Kama xanım, çox sağ olun, belə gözəl verilişə və səmimi ortama görə doğrudan da. Qonaqlarımız da hamısı ayrı-ayrılıqda səmimi insanlar idi və sizin o gözəl auranız idi ki, bizi danışdırdı və illərin təcrübəsi idi ki, bizdən hər bir şeyi bir-bir. Məsələn, elə mənə suallar verdiniz ki, onları oradan siz oxumuşsunuz, amma
Adam var qonaq çağırır, bilmir ki kimi çağırır. Danışdırsam da amma parodiya etdirə bilmədim. Nəysə. Arif, sənə təşəkkür edirəm. Təşəkkürümü bildirirəm. Həqiqətən də bu mənim üçün doğma kanaldır, doğma verilişdir. Biz həm yol yoldaşı olmuşuq, özü dəfələrlə çörək kəsmişik. Komandaya, hər bir kəsə, operatorlarımıza, rejissorumuza, hamıya çox sağımı bildirirəm, təşəkkür edirəm. Bax belə verilişlərimiz daim olsun. Çox sağ olun. Amin inşallah. Tamaşaçılarımızdan da sağlaşıram. Yenidən görüşmək ümidiyle sizden ayrılıram. Özünüzden muğayyət olun ve verilişimizin sonunda İlqardan belə bir möhteşem bir ifa gəlsin. Subaylığın daşın attın bugün. Öz yarıma bax qovuşdum bugün. Xəbər verin qohum qardaşıma. Şənliyə edib yığılın başıma. Toy toy toydur bugün. Elimizde toydur bugün. Toy toy toydur bugün. Elimizde toydur bugün. Ola senin danışıp gülendir. Bir meleğdir göylerden gelendir. Yaxşı bilir sözünün yerini. Çox qədir biləndir. Toy toy toydur bugün. Evimizdə toydur bugün. Toy toy toydur bugün. Evimizdə toydur bugün. Gözəlim, gözəlim, gözəlim. Dostlar bizə göy, dəniz əzizdir, göydə.